Salam. Ermənistan Füzuli və Zəngilan rayonları ərazisində işğal dövründə basırılan 92 minə yaxın minanın xəritəsini Azərbaycana təhvil verib. Bu mina xəritələrinin əldə edilməsi 10 minlərlə vətəndaşımızın, o cümlədən mina təmizləyənlərin həyatını təhlükədən xilas edəcək. Eləcə də Ali Baş Komandan Prezident İlham Əliyevin rəhbərliyi altında işğaldan azad olmuş ərazilərdə həyata keçirilən bərpa və quruculuq işlərini sürətləndirəcək və beləliklə, məntiqlə həm də məcburi köçkünlərin öz yurtlarına qayıdışını sürətləndirəcək. Biz bununla bağlı müzakirəni hərbi ekspert Respublika Veteranlar Təşkilatının sədri Cəlil Xəlilovla müzakirə edəcəyik. Cəlil müəllim, axşamınız xeyir. Bu saatda sizi efirə dəvət etdik, çünki məlumat son dəqiqə gəldi, çatdı bizə. Mina xəritələrinin verilməsi hərbi baxımdan və siyasi baxımdan şərh eləyərdiniz mümkünsə? Bəli, mən elə bu sizin sevincə qoşuluram. Bir neçə dəqiqə öncə belə bir məlumat aldım. Görürsünüz ki, elə hazırlıqsız da efirə qoşulmağı gəldim. Bu günləri Azərbaycan Respublikasının prezidentin apardığı siyasət, xarici siyasət öz nəticələrini verir. Həmi əvvəlki qələbə dövründə biz bunun bariz nümunəsini gördük. Azərbaycan 8 ay bundan əvvəl qələbə əldə etdi və son dövrlərdə də apardığı siyasət Qarabağa hər addımı, Azərbaycan diplomatiyasının hər addımı sülh gətirir, danışıqlar nəticə verir, apardığı siyasət dünya ölkələrindən, aparıcı ölkələrin rəhbərləri ilə müzakirə etdiyi məsələlər nəticə verməkdədir. Bu günləri təbii ki, iki rayonda olan o minaların xəritəsinin Azərbaycan tərəfə verilməsi minlərlə insanlarımızı təhlükədən xilas edəcək. Doğrudan da bu günləri bizim ordu zabitlərimiz, əskərlərimiz həmin ərazilərdə xidmət aparırlar, dövlət sərhəddini qoruyurlar, hərbi bizim orada məntəqələrimiz var və yaxud da mülkü insanlar orada quruculuq işləri ilə məşğuldurlar, təsərrüfatlar qururlar və yaxud da ki, işğaldan azad olunmuş sahələrdə dağıdılmış ərazilərin, dağıdılmış binaların bərpası ilə məşğuldular. Bunlar hər dəqiqəsi bunların təhlükə altında idi. Belə bir necə deyim, o xəritənin əldə edilməsi minlərlə insanların təhlükəsizliyini təmin edəcək. Və orada doğrudan da siz də bayaqları qeyd etdiniz ki, orada mina təmizləyənlərin özləri də təhlükədədir. Və yaxud da ki, orada sülh məramlılar var, və yaxud da ki, beynəlxalq təşkilatlar bu günləri ora çox vaxtı gedirlər, qonaq olurlar, həmin ərazilərə baxmaq istəyirlər, görmək istəyirlər, və yaxud da ki, qaçqın köçkünlərimiz bu günləri tələsirlər ki, öz yurtlarına, yuvalarına qayıtsınlar, kəndlərinə getsinlər, ziyarət etsinlər. Bu təhlükələrə görə çoxları ora gedə bilmir. Bunların tez bir zamanda həll edilməsi, təmizlənməsi və yaxud da skemlər üzrə bunlar hamısını, necə deyim, təhlükəsizliyin təmin edilməsi onların qayıdışına kömək eləyəcək, insanlar rahatlıqla orada gedib təsərrüfat qura biləcəklər, iş qura biləcəklər və gələcəkdə də mənlə başa düşürəm ki, o biri rayonların ərazisində olan xəritələr də Azərbaycana qaytarılacaq. Bu, Azərbaycan Respublikasının Ali Baş Komandanın apardığı diplomatiyanın xarici siyasətin uğuru kimi mən bunu qiymətləndirirəm. Son dövrlərdə görürsünüz ki, bu sahədə Qarabağda işğaldan azad edilməsindən sonra da orada gələcəkdə yaşayacaq insanların təhlükəsizlik məsələləridir. Quruculuq işləri aparılır ki, onlar rahat orada yaşaya bilsin, yarada bilsinlər və o cümlədən elə bu yaxında imzalanmış bəyanət və yaxud da oradan keçəcək kommunikasiyalar, xətlər, nəqliyyat vasitələrin təhlükəsizliyin təmin edilməsi üçün də çox vacib bir məsələdir. Çox üzr istəyirəm, Füzuli elə bir strateji yerdə yerləşir ki, işğaldan azad olunmuş ərazilərə bütün yol nəqliyyat xətlərinin hamısı Füzulidən keçir. Bəs ona görə də bu çox vacib məsələ idi, buna nail olunub. Mən elə bilirəm ki, gələcəkdə də o biri rayonlarda da bu məsələlər öz həllini tapacaq. Tez bir zamanda bizim mütəxəssislər işlər aparacaqlar, bir də dəqiqləşdirəcəklər, bir
gəlir, təmizlik işləri orada aparandan sonra insanlar ora dönə biləcəklər, orada işləyə biləcəklər, yarada biləcəklər, qura biləcəklər. Bunun üçün bir daha biz Ali Başkomandanımıza öz təşəkkürümüzü bildiririk, minnətdarlığımızı bildiririk. Bu Azərbaycan xalqının, Qarabağ əhalisinin, bütün Azərbaycan əhalisinin sevincinə səbəb olub. Bu həm də ki, necə deyim, qonşu dövlətlərlə əlaqələrin qurulmasına gətirib çıxaracaq. Sabahları həmin ərazilərdə bizim turistlərin gedib gəlməsinə, nəqliyyat vasitələrinin başqa ölkələrə, başqa ərazilərinə keçməsinin, təhlükəsizliyinin təmin edilməsində də çox vacib addımlardan biridir bu atılan addım. Mən elə başa düşürəm ki, bu Azərbaycan xalqı üçün və yaxud da qonşu dövlətlər üçün, o cümlədən elə ermənilərin özü üçün də bu təhlükəsizliyin təmin olunması. Bilirsiniz ki, bu təhlükələrdən təkcə Azərbaycan xalqı əziyyət çəkmirdi. Xarici dövlətlər, jurnalistlər, beynəlxalq nümayəndələr və yaxud da ki, sülhməramların özü bu minalardan bir neçə dəfə əziyyət çəkiblər, yaralananlar olub, ondan sonra həlak olanlar olub. Sabah bir ay tamam olacaq ki, Kəlbəcərdə bizim iki həmkarımız, eləcə də Kəlbəcərin Susuzluq kəndi üzrə icra nümayəndəsinin müavini şəhid oldu mina nəticəsində. Allah onlara rəhmət eləsin və bu hamı təhlükədəyir. Bəli, bu bizi kədərləndirir, çox insanları narahat eləyir və insanları qorxu içərisində saxlayır və onlar bu sahədə işlərini yubadır. Qaçqın köçkünlərin öz yurduna qayıtmasını, öz kəndinə, şəhərinə qayıtmasını gecikdirir. Amma mən elə başa düşürəm ki, bu günləri əgər o quruculuq işlərinə start verilibsə, tez bir zamanda bu sahələr də təmizlənəcək. İnsanlar rahat orada gedib işləyə biləcəklər, yarada biləcəklər, qura biləcəklər. Buna görə də mən bir daha Respublika hörmətli prezidentimizə təşəkkürümüzü, minnətdarlığımızı bildiririk. Bu uğura görə, bu qələbiyə görə biz Ali Başkomandanımıza həmişə minnətdarıq. 30 ildə bunların yaratdıqlarını, qurduqlarını, ermənilərin Azərbaycana qarşı bütün istehkamları, ondan sonra dağıdılması və yaxud da ki, bu minalarından təmizlənməsi, bu sahədə biliriksiz ki, beynəlxalq təşkilatlar işləyir, Türkiyə bu sahədə və yaxud da bizim özüm mina təmizləyən qruplar var, o qruplar çalışırlar. Onların da təhlükəsizliyi, mənimlə başa düşürəm ki, təmin olunacaq. Minnətdaram, Cəlim əlim, bu saatda istirahətinizi pozub gəldiniz və belə bir bu Azərbaycan diplomatiyasının növbəti uğurudu və bu həqiqətən də hər bir işi yarımçıq qoyub gəlib bu şərh olunması məsələdir. Bəli, bu çox vacib məsələdir. Xatırladım ki, Ermənistan Zəngilan və Füzuli rayonları ərazisində işğal dövründə basdırılmış 92 minə yaxın minanın xəritəsini Azərbaycana təhvil verib Rusiyanın vasitəsiliyi ilə və bu həm vətəndaşlarımızın, həm mina təmizləyənlərin, həm də həmin ərazilərdə bərpa quruculuq işlərində iştirak edən mülki vətəndaşların həyatının xilası baxımından, eləcə də bərpa quruculuq işlərinin daha tez zamanda başa çatması, köçkünlərin öz yurt yuvalarına daha tez, daha sürətli şəkildə qayıtmasını təmin edəcək. Biz hərbi ekspert Respublika Veteranlar Təşkilatının sədri Cəlil Xəlilovla bu məsələni müzakirə edirdik. Əməkdaşlarımız isə iş başındadır və siz növbəti buraxılışlarda elə bu dəqiqədən başlayaraq əməkdaşlarımızın hazırladığı və ekspertlərin şərhlərinin yer aldığı sujetlərə baxa biləcəksiniz. Sağ olun.